Gəldim, ey gəldim, gəldim qardaş. Ay, çoxları mənə deyir ki, ay manav, sən bu ölkənin bu birinci xanımından nə istəyirsən? Niyə bunu bu qədər alçaldırsan? Mən isə deyirəm ki, ay millət, mən bunlara alçatmıram. Bunlar özləri özlərini alçatmağa meyillidir. Tələb eləyirlər. Başa düşürsünüz, bunlar tələb eləyir ki, mən Azərbaycanın, bilmirəm indi Azərbaycan hakimiyyətində kim mənə qarşı pislik eləyirsə, təbii ki, bu qəsdən olunur ki, mən mehribanı çıxıb mankenin burada dombaldım ağzına verim. Deyirlər ki, ay bu Azərbaycanın vitse prezidentidir. Ay nə bilim Azərbaycanın birinci xanımıdır. Mənim bu daş şağımın başıdır bu. Qəhvədən birinci xanım mı olar ? Sizə sual verirəm ? Yaxşı, vitse prezident dedik ki, 86,6 kvadrat min kilometri zəbt eləyiblər. Ölkə bunlarındır. Xalqı da ki, təmiz şey eləyiblər də. Əməlli başlı zərərsizləşdiriblər. Bəs xanım nədir? Ayıbdır, ayıbdır. O boyda General Polad Həşimovun anası da xanım olsun. Şəhid anaları da xanım olsun, bu da xanım olsun. Qəhbədən adama xanım mı olar ? Ona görə ay millət, sizə məsləhətim budur ki, bunu belə alçaldın. Siz də bax Mehriban Əliyevanın şəkillər çıxardın belə. İmkanın satır manken alın, iftici alın, geyindirin. Üzünüz düşməsin. 1 dolar çəkin paylaşın. Şəkilini tualetə atın. İşin üstünə. Gedin tualet kağızları düzəltdirin. Tualet kağızları üstündə Mehribanın şəklini çıxardın da o ağ vərəq yerinə. Müxtəlif şeylər elində şəklini çıxardın üstünə işin. Ay nə bilim neyin? Ay elin, nə bu Mehriban Əliyeva? Bunlar sizin düşmənin də, bunlar Azərbaycan xalqının düşmənin də, ay Mehriban. Bu praşmandovka var ya bu. Görüm az bıraq, cırıq. Gəl görüm səni götürüm qoysun sənin tayt işlərin. Mehriban Əliyeva. Mehriban Əliyeva bax. Bunu bax belə alçaltmaq lazımdır. Çünki bunlar alçalmağa layiqdir. Niyə? Çünki bunlar Azərbaycan xalqını alçaltmaqla məşğuldurlar. Başa düşürsünüz ay millət. Bunlar sizi alçaltmaqdan, sizə qarşı hər cür əxlaqsızlığı. Bunu belə dua ediyorum . Sizə qarşı hər cür əxlaqsızlığı eləməklə məşğuldur. Bu qəhbə bax. Geyindirmişəm, Azərbaycanın birinci leydisidir. Ona görə hər kəsə səslənirəm ki, şəkillərini çıxardın, təhqir eləyin, söyün. Mehriban Əliyevanın Facebook, Instagram səhifələri var, Twitter səhifəsi var. Girin orada söyün, təhqir eləyin. Denən ay qəhbə, ay soska, ay acından öyle mənim uşağıma uşaq pulu ver. Ay göt qızı göt, ay ananın goruna soxum sənin. Bax belə bunları təhqir eləyin. Niyə təhqir eləyin? Azərbaycan hakimiyyəti. Hələ çox təhqir eləyəcəm. Bu oldu video 4, video 5. Gələcək, narahat olmayın. Bax, vitse prezident. Buna vitse prezident deyənin ağzından soxum. Buna birinci xanım deyənin evindəkinin ağzına verim mən ki, bu qəhbiyə, qəhbədən adamı vitse prezident. Üzü gizlətməz. Sikilmiş. Sənin ölvün coruna soxum mən. Mehriban Əliyevadır. Bax, bunun liş mən ağzına soxum. Azərbaycan hakimiyyəti. İsveçrədəki Azərbaycan səfirliyi. Xoşuna gəlir bu mamanı bax, dombaldıram bax. Alıram belə qucağıma. Al mənim qucağına. Oy bulat. Al mənim qucağıma. Tans elə. Mehriban. Mehribanım. Ay köpək kızını özde nətə oxşatmışam . Uğraşdı. Orijinalda hiç seçilmir. Elə bir ki Mehriban Əliyeva gecə evində lütdür. Bak liftçikdən zaddan. Gəlir qaçır mənim qucuma ki. Manaf. Ay manaf. İlham pox yiyir. Məni ancaq sən doydura bilirsən. Bax, mamanızdır, bax, ay trollar. Xoşunuza gəlir mi? Ölünüzün goruna soxum sizi, ay trollar. Mamanız Mehriban'ın anası var ya bu, Ayda İmamgulyeva. Ananın goruna soxum. Əlin ağayım, xoşuna gəlir mi? İndi deyin görüm, məhkəmə işini geri götürəsiniz, yoxsa götürməyəsiniz? Mənə qarşı kibir üzümü dayandırasınız, yoxsa dayandırmayasınız? Mehriban Əliyeva, az. Mən sən Məhəmməd Mirzəli deyirəm az qəhbə. İt payı, tula payı verəsən, məni ceyləyəsən, susdurasan. Mən sizin Məhəmməd Mirzəli deyirəm . Cicdillah yığının cicdillah. Mən alsam da neft payımı alacağım, sikə sikə alacağım, ağzınızı sikərək alacağım. Bax, Mehriban Əliyeva, Mehriban, götünə qoyun, Mehriban. Takışdır, bunu söyün, təhqir eləyin, çünki bunlar təhqir olunmağa layiqdir. Bunlar ən axırıncı triapkadır. Şeymin başından aşağı qəhbələrdir.